Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məktəbdə şagirdlər dəhşətli hərəkətlərini kameraya çəkdi. Rusiyanın Xabarovsk vilayətində məktəbdə 3-cü sinif şagirdi sinif yoldaşına hücum edib. Oxu24.com xəbər verir ki, hadisə ötən gün rayonun Zaviti İlit kəndində baş verib. Məktəb direktorunun RT-yə verdiyi məlumata görə bu oğlan əvvəllərdə xulqanlıq edib. Polisdə qeydiyyatdadır. Hadisə anının videosunu təqdim edirik.